Cəsarətli insan deyəndə ilk öncə gözünüzün önünə kim gəlir? Ümumiyyətlə, cəsarətli insan necə olmalıdır? Əslində, cəsarətli olmaq mütləqdir. Çünki insan bu dünyaya gəlibsə, mövcudluğu var, amma mahiyyətini cızmalıdır. Mahiyyətə cızmaq üçün də mütləq cəsarət lazımdır. Çünki hər şeyə qani olaraq boyun eğmək, dünyaya baxış bucağını itirmək deməkdir. Və buna norma kimi baxıram. Yəni, insan cəsarətli olmalıdır da. İnsan şuurlu məxluqdur və insan bildiklərini, var olduqlarını mütləq bəyan etməlidir və ən azı öz nidasını qoymağı bacarmalıdır. Cəsarətli insanlar hər zaman həyatda uğur qazana biliblərmi? İnanmıram. Çünki cəsarətin bəzən cavabı çox pis şəkildə verilir. Ona görə çox zaman ən cəsarətli adamlar sonra ən qorxaq adama da çevrilə bilir.